Siz Allah. Demek bildiğimizə görə 6-cı gündür siz aclığı elan edirsiniz. Hə, buradan eləmişik. 6 nəfər aclığı elan. Hə, 6 nəfər. İndi hal-hazırda 3 nəfər qalıb. Bax, səbəb nədir? Nəyə görə aclıq olunub? Natiqə görə eləmişik ki, Natiqi türmədə şərliyiblər. Natiqin bax anasının öynə, öz öynə yox, anasının öynə götürüblər. Ne deyirlər ona ya? Ondan qoy, narkotik qoy, narkotik dögürə. Nəşə, nəşə. Papruzda çəkirlər, ondan da qoyublar. Sonra maşınına da bilmirəm nə qoyublar, tapanca qoyublar. Köhnə bir cındır tapanca qoyublar. Bax, uşağı elə küçədən aparıblar. Nə bunun tapancası var, nə də uşaq işlərlə məşğul olur. O uşaq heç Allahın papruzunu da çəkmir. Tərtəmiz uşaqdır, tərtəmiz. Allahın çörəkini yemir o. Bu nə vaxt olur, bu hadisə nə vaxt olur? Da, bir ay bundan qabaq. Bir ay 10 gün belə, bir ay 5 gün belə. Hələ olmayıb. Sizin iddiaza görə, nəyə görə onu tutublar? Səbəb nə idi? Bizim torpağımız üçün, qabağımıza düşüb gedib bizim üçün vekil tutub. Mənə aparıb maşını ilə, ora vekillər idarəsinə. Deyim mənə bu vekili, bu vekili, bu görsədim mənə ki tutunun üçün. Ona görə, nə üçün deyirəm sənə, vekil tutub mənim üçün, vekil. Mən yolunuz tanımamışam, o aparıb mənim vekil tutub mənim üçün. İndi qayda, sizin vəkil nəyə görə tutub bu vəkili? Torpağıma görə. Torpağınız hansı torpağı idi, nə torpağı idi? Torpağım mənim bağ torpağı idi. Çöldə yoldaşımın atasından qalan torpaq idi, torpaq. 25 sol. Bana öyümüz de var orada. Lan istiyorsunuz minin moşuna gelin görsedim sizi haradadır. 25 sol torpağımız var orada. Bana öyümüz de var, çarpözümüz de var, havuzumuz da var, kuyumuz da var. Hasarımız, duvarımız da her şeyimiz var orada. Bu torpağı bizden icazısız bizim yerli teşkilatımız satıp. Satıp. Özü için de ölüm kağıdı düzeldi. Mənim için ölüm kağıdı düzeldi. 4 tane uşağım var oğlum. İkisi kız, ikisi oğlan. Üçünü yok eliyim uşağlarımı. Tek bir tane yanımda oğlan kalıp. Balaca oğluma. Tek bir tane onu saklayıp diri. Ibırsıları hamısı yoktu. Hiçbir hayatta yoktular. Tek bir tane oğlum olup. Benim. Onların bir taneni saklayıp. Üçünü yok eliyim. Mənim için de ölüm kağıdı düzeldi. Hamısını satıp torpağımı. Bilmirəm, deyirlər ki, mən boşa düşmürəm onu. Avam dögrəm, ha. Hələ bilərsən, avamam boşa düşmürəm, əcə boşa düşmə. Sürüşdürmə yolu ilə satıb. Bilmirəm, sürüşdürmə nə deməkdir. Bir də onu mənə izah elərsən bir kərəm. Haradasa mənə izah elərsən ki, sürüşdürmə yolu nə deməkdir. İndi həmin adamlar, torpağı satan adamlar, yerli icra orqanları. Biri mənim dayımın növəsidir. Dayımın növəsi. O işləmir icrada zaten, dəllallıq edir. Rahilin əlinin altında dəllallıq edir. Bak istəyirsən, apar məni. Bak burada oturmuşam. Mindir moşun var. Bak bu uşaqlar da geçsin. Apar məni, onlarla üzləşdir. Gör mən onlara orada sənin yanında neler deyərəm. Rahilə, Çingizə. Amma ki daşqını mən tanamıram. Daşqınla mənimlə söhbətim var. Nə də tanıyıram onu. Heç onu sifətdən də tanımıram. Yəni bu... Rahilə, Çingizə. Çingiz mənim balaca oğlum var ha, balaca oğluma. Onlar pasportunu alıb, aparıb Zirənin bələdiyyəsinə, bələdiyyəyə, pasportla. Pasportla, tək bir dən pasportla torpaq satarlar. Eşilmişdim bu həyatda. Bir dən uşağın pasportu ilə torpağı satıb, çıxıb deyim uşağa ki, düzəlmədi. Cırıb bir dən kağız varmış əlində, töküb zibil vedrəsi varmış. Töküb vedrəyə verib pişkəni yandırıb. Gənə mindirib uşağı, götürüb gəlib kəndə, gör nə deyirsən o. Söz deyəcəksən. İndi bir söz də deyim. Yəni, bu məsələ nə vaxt olub, torpağın satılmaq? 9 ay bundan qabaq. 9 aydır mən pensiyemi taksilara verib şəhərə gedib gəlirəm. Hər mərdəkana gedib gəlirəm. Yer qalmayıb gedmişəm. Yer qalmayıb gedmişəm. Düzəlmir. Hələ bir qara quyuya düşüb bu iş. Qara quyuya. Bəs nə vaxt məlum oldu və həmin o bələdiyə... 9 ay bundan qabaq böyük oğluma vermiş atası. Atasının adı, yoldaşımın adı. İspatdur. Qəsəbə səbət işləyib Türkanda neçə illər, o heç. Onun da atasının adı Şah Hüseyndir. Şah Hüseynin adını böyük oğluma qoyub, atasının adını. Yoldaşım öz atasının adını qoyub böyük oğluma. Mənə vəsiyyət eləmişdi ki, haçan mən öldüm ağam, o bağı atamındır, verərsən Şah Hüseynə, böyük oğluma. Həm bu uşağa da mən bunu bir dəfə dedim, dedim, ay Şahsən, biz siz... Ədəbi dillə Şahsən deyirlər, biz Şahsən demişdik. Mən Şahsən oğlum, ata deyim mənə ki, baxı verərsən ona.
Bir gün geldi dedi mənə ki ay anam dedim mən dedi ki olar ki gedək bağı salasan mənim adıma dedim nə şey olmuyor oğlum gedək salım. Dedi ki bir gün yox sabah da yox bir iki gündə zatda gələrəm. Dokumentləri də vermişdim ancaq ona. Bağın dokumentlərini uşağa vermişdim. Gedərik salarım. Geldi uşaq. Getdik ana bala götürdü dokumenti. Dedi ayma gedik giyindim mən də getdim uşağım. Getdik Zirənin bələdiyyəsinə. Zirənin. Zirə kəndim. Getdik gördük burada bir tane kişi gezir bələdiyyənin qabağında. Dedi ki bu kişi yaşlanır. Mənə neçə yaşı tamam olur. İşdən çıxır. Azad edirlər. Yerinə adam gələcək. Hələ gəlmir. Gedim de ayrı yerde belediye yollar. Geldi burada. Yolda dedim ona ki gelmeysen oğlum gidelim zada Merdekan'a. Merdekan'ın da belediyesi bizim yerlimizdir. İkram'ın oğludur. Nadir adı. Dedi ki gidelim aymada geldi bura. Geldi burada da karşıladı bizi. Karşıladılar bizi necə lazımdır. Girdik içeri. Yazdılar, pozdular. Mənə neçə yerlərə qol çektirlər. Ancak bize heç ne demediler burada. Demediler ki bax satılıb satılmıyor. Dedi ona çıxanda ki Şahseynə, buradan işçisi, sabah gələndə bacılarımı da götürərsən. İki bacısı var da, iki kızım var, iki oğlum. Kiçik kardeşleri götürərsən. Səhər durdu, dedi ki götürərəm. Səhər dedi ki daha anaya əziyyət vermə, koca otur, anamı götürürüm. Səhər durdu, bacılar da geldi. Getdi bacılarını da götürdü, herkes hani öz önüne. Kardeşini de mindirdi, özü de mindi, getdiler. Necə olub, bunun üstüne mən bir dən söz koymuyorum ha. Getdilər Mərdəkanı. Bir dögürdüm, bir saat ya çeker ya çekmez. Hele bir saat olar. Bir dögürdüm, belə gelirler bunlar ki. Day bunlara bıçak vursam kanı çıkmaz. Ay balam ne oldu? Dedi, bax satılıb. Bax satılıb. Deməli, mənim neçinci ildə. İlini de dediler, mənə bilmedim de yadımdan çıxır. Bax çoxdan satılıb ayma. Dedim, necə yani, bax dokumet öydə olur, bax necə olub satılıb. Dedi, an satılıb da. Yoxladılar mənim neyləri, neyləri, bax satılıb. Bu bağda bu satılandı, siz. Bu satılandı, bax. Əlləşirik, vuruşirik bu bağa görə. Ala bilmirik. Xəbərləşdik ondan bundan. Mənim balaca oğlum narkotik alıcısıdır. Yanımda olan oğlum. Mən belə adamam ki, istəyir ki, bağazıma bıçaq dedirsələr şey gizlədən adam dögürəm. Ya oğlum için, ya kızım için, heç kim için gizlətmərəm heç neyi. Bu ne küçədə? Çingiz Xeyralın oğlu. Dayım oğlu. Doğma doğma dayımın oğludur. Doğma dayımın, belalı dayımın oğludur. Çingiz. Küçədə görür bunu. Deyir bunu ki, pasportun yanındadır uşağa. Bu da avlanır da pula. Pula avlanır da. Narkoman bilirsən pula avlanır da. Eşidmirsən de. Eşidersen surağın olan her şeyden haber bilirsiniz siz. Deyir ki, ona ki, her yanımdadır pasportun. Deyir gidin mənə Zirəyə. Götürür bu uşağı aparır Zirəyə. Mindirir moşuna, aparır Zirəyə. Gedirlər Zirəyə. Mənim balaca oğlumu. Burada bir daha pasportla torpaq satırlar. Bu pasportla girir içeri, bu uşağı koymuyor içeri girmağa. Mənim oğlum, Elsen adı oğlumun, küçük oğlum. Elsen'i içeri girmağa koymuyor. Bu ne? Lan harda sen danışmışam. Vəhminin vəhmidir mən biləndə. Onun için de danışmışam bana bu söhbəti. Xəzər rayon prokurorluğu. Məni kabul edeyim, danışmışam bunun için bu söhbətlerin hamısını. Ama ki, heç bir dənə buna reaksiya vermedi. Heç nə bundan xəbər çıxdı, nə yeter. Gedim, istəyirsən, apar məni yanına gedim, deyim ona da. Necə danışdım onun için. Baba arvadın yanında danışdım onun için. Danışdım, danışmadım. Ha, getdik. Apardım bir adı. Pasport apardı, şeyinlə. Pasport apardı. Pasportla gedir uşağı. Mənki aparır bu Çingiz. Gedirlər ora. Bu girir, deyir, ancaq ki, uşaq deyib mənə öz oğlum. Deyir, ana, içərdən çıxmağı çox çəkdim onu. Xeyli çəkdi. Haçandan haçana çıxdı. Ya 10 manat pul verir buna, ya 5 manat. Çünki narkoman 5 manata dallanır. 1 manata dallanır, 10 manata dallanır. Onu bil. Çıxdı, deyir, içərdən. Uzatdı mənə pasportu. Dedi, gəl, düzəlmədi bu iş. Bildi, belə deyib buna. Bu iş düzəlmədi. Əlində deyil, bir də bu boyda vərəqə vardı. Də, kağıt bilmədim, deyil, nə yazılmışdı, nə yazılmamışdı. Cilik-cilik elədi, deyil, onu vedrə vardı, zibil vedrəsi. Tökdü ora, verdiyi pişkəni yandırdı. Bunu belə diyandı, deyil ki, o kağızlar orada yandı, qutardı. Sonra deyil, oturtdu mənim, dedi, gedək minək moşuna, mindik moşuna, deyil, çıxdı, gəldik. Məndən bir dənə bu olub, mən bir dənə bunu eləmişəm. Ayrı şeydən xəbərim yoxdur. Bunu mənə öz oğlum deyir, mən bir dənə bunu eləmişəm.
pasportunu vermişəm Çingizə Xeyralın oğluna. Çingizin vəzifəsi nədir? Heç nə, demirəm sənə. Maklum. Quyruq bulayır kəsəvətinin yanında. Quyruğunu belə bulayır. Digər, iki qızız, bir oğluzu və sizi. Sizi. Bunlar yoxdur. Ölmüş kimi qələmə verir. Sağ ol, mən də ölmüşəm. Mən ölmüşəm 2002 ölüb 9-cu ildə. 2009-da. Mən ölmüşəm 2006-da. Ürbələ çaşboş qalıblar ki, düz yazdırmıblar mənim ölümümü. 2006-cı ildə mən ölmüşəm. Bunları bu söhbətlər elədim indi sənin üçün danışıram. Bunları mən bilirsən haralarda danışmışam. Daha yer qalmayıb danışmışam. Yer qalmayıb ay oğlum danışmışam. Ay qədirim. Heç bir dənə mənim buna əməl eləyən olmayıb. Olmayıb da. Axırda çağırama Allah kesti. Natiqi gördün. Natiq mənim böyük oğlumdan bir sinifdə oxuyub. Qardaşdan arası oldular. Böyük oğlumla, evli oğlumla. Hələ kiçiki də evlidir. Ancaq bu böyüğü ilə laf daha ayrıcə dostlaşına dur. Dedim ki, öz oğluma dedim. Dedim, Ayşar sən bir natiqi ağız yetirərdin. Görək ki, mənə bir də gedər vəkildən tutaq ayağını bu torpağa görə də. Hələ şey olar, gözümüz baxa-baxa torpağımız geçsin. Dedi ki, ayma götürərəm onu buraya həyətə. Sən deyərsən onu. Uşaq götürdü onu, dedim, dedi, gözüm istəxala. Sən bilən necə ürəgün istəsə elərəm. Ha, bir də bu uşağın ultadı olub ki, bizim üçün gedib vəkil. Vəkil kim idi? Tanıyırsınız o vəkil? Yox, həkim üçün gezdim, tanımadım. Ədə bizim poliklinikanın həkimi də götürdü. Vəkil. Kimi tutub vəkil siz üçün? O da şeydə, vəkilimiz kimdir bizim? Cavad. Cavad, yaxşı vəkildi. Hər nə düdük elədi bizim üçün, nə lazımdı elədi bizim üçün. Gücü düşmədi də yazığın, neynəsən? Gücü düşmədi bunlara. Bunlara heç kimin gücü düşməyir. Bilmirəm bunların dalında kim var. Bunlara heç kimin gücü düşməyir. Bunların dalında kimsə var. Hələ də gör, hələ də. Daha qarışmayacaq, qutardım. Ürəyim ağlayıram. Siz nə deyə bilərsiniz bu barədə? Mənim də bağım, qaynaçamdan qalan bağdır. Mən dedim oğluma ki, yetimdar olmuşam. 36 yaşında yoldaşım rəhmətə gedib. Altdan yetimlə qalmışam. Böyüküm 13 yaşında, kişikim 1 yaşında. Ata tanımayın. Dedim, ay oğlum, ölən vaxtımdır. Gəlidi qoyları salmadılar. Bağı da salmadılar. Bağı indi vermişəm böyük oğlumun. Bak, bu böyük yeğisini oğluna gözləri görmür. 5 tənə xırdı uşağı var. Böyük uşağı 13 yaşında da. 5 tənə xırdı balısı var. O bağ ayrı bağdır. Sizin bağda ayrıdır, bunun bağda ayrı. Mənim qaynatamda qalan bağdır. 4 oğluna bölüb verib. Birinci Mirzədir, ikinci Abdalıqdır, üçüncü Səfəndir, dördüncü axırda bizik, bizə verim, qaynasam verim. Yoldaşım ölüb qalın mənim üçün. Mən də növəmə dedim ki, bax, öyüm də var, töyləm də var, hamamım da var, bağda hasarım da var, iki dənə quyum var, çox çox şirin su. Dedim, ay oğlum, gəl otuq ilə gözlərim görməyir, əkün tökün dolanın. Əkin anası, arvadı dolanırlar da bu iş görə bilmir. Hələ getdi, böyük qızı aparır özünə, 13 yaşı var qızını. Qızı aparır özünə ki, maşına baxsın. Dedim oğluma ki, gedək. Getdik öyləri binədə. Öyləri yarısı var, orada öyləri sarsın. Oğlum dedin öyləri sarılamadı mı? Qaytdı burada analığa gəlir, şey veriyor oğlum öylə. Ay ana, oğlun deyir öyləri sarılam. Dedim, xoş halalı. Halal edirəm buna. Durdu, gəldi. Bak, bıxın, ləmağın da olsun, öptü məni. Gelin, yazan gelin. Dedi, halal olsun sanki manaya. Analığa gəlin, burada duman edir. Bakı da dedi ki, bilmirik bakı satıblar. Bak, bıxın, ləmağın da olsun, hələ bakdan xəbərimiz yoxdur. Getdi, oğlum ki, bakı, mən iki gündən sonra, bir gündən sonra dedi, gedərsən bakı dağrısında, sararsan duman. Uşaq getdi, arına salsın oğlum, bunların atasını. Bir yaşında qalıb yetim. Bir də gördüm, gəldi, boşur oldu. Ay, mən xəbərim var, dedim, yox. Dedi, gözün acı olsun, bağını satıblar. Bağları kimə satıblar? Eyni adamlara satıblar? Mən ne bilim, kimə satıblar? Bağımızı, dokumentimizi satıblar. Dedim, necə ki satıblar? Kəsəbəti, belədiyə, aradı işləyənlər, hamı Türk adlıq da. Gəlib, deyəcək ki, sizlə bağı satın da. Bu loğu düşdü, biz de adam tanımayırıq. Bir dənə natiq bizim üçün vəkil tutub. Həmin vəkili. Həmin o vəkili.
Bak bunların da işine bakır, bizim de işimize bakır. Bekle böyle, o uşağın öksüsü bunlar. Ne sanıp ortalık onu? Ben ki ölüm kalkasını düzeldim lan. Ben sakın oğlu, 130 mat pul alıram. Bekam sen benim pulumu kesekti, ne pok yiyecekti. Benim ancak kardeşim sağ olsaydı, atam yoldaşım sağ olsaydı, atam benim ben bugüne koymazdılar. Büyük oğlum sağ olsaydı, hünerler vardı eliydiler. Ben alttan yetim sağlamışım. Sizin de ölüm kağıdınızı görüpsüz ya yok? Görmüş ama anuş görmemiş ha. Bunu uşak çak kopyasın. Ben bilen vekillerde dur hemen. Kopyasın çakardım benim çok. Şimdi siz de Natiq hakkında danışın. Onun onun ailesi, o necə adamıydı? Yani həqiqətən onun şərriyiblər yoxsa narkotiklə əlaqəsi ola bilərdi onunla bağlı? Heç bir əlaqəsi yoxdur narkotiklə. Heç bir əlaqəsi yoxdur. Ancaq uşağımı şərriyiblər. Hardı. Boşun düzəlməyə gedir uşaq. Boşun düzəlməyə gedmişdi. Oradan tutublarını qaladan qaytara götürmüşdülər həyata. 15 nəfərdə minisə idi, bilməm, bəla adamdı, gəlmişdilər. Gəldilər, öz adı gezdilər, özləri qoydular pəncərənin qırağına narkotikləri. Bir dənə də cındır topanca qoymuşdular maşınına. Sonra özləri də götürdü, apardı, uşağımı şərlədilər. Bax, bir dən bunu bilirəm. Natiq hələ şeylərə baxmır, ay oğlum. Natiq hələ şeylərə baxmır. Özü də mənim öyümü gezirlər. Mən ay oğlum şeylərə baxıram, mən hələ şeylərə baxıram. Ay, adamın insafı olan, ola Allahsızdır, Allahları yoxdur, ey onların. Natiq hələ şeylərə baxmır. İstəyir, bax, nə deyirlər, desinlər, baxmır hələ şeylərə. Mən də öldürürəm özümü, bunların torpağına görə Natiqi tutublar ki, bunlar üçün nöş gedib, yol açıb, işlərini şeyləyib, qurdalayıb da, işlərini qurdalayıb ki, gedin vəkil görür şeyləyində, salam, Natiqi ona görə şərriblər. İndi tələbiz nədir? Sizin tələbiz nədir? Heç bir bıraksınlar uşaq oradan da. Tələbimiz odur ki, mən deyirəm ki, istəmirəm, heç torpağımı da istəmirəm. Əcək uşaq oradan bıraksınlar. Uşaqları var, üç dənə yoldaşı var, cavan. Anası var, qoca arvud. Bir dənə aman zaman övladı var arvudun. Çıxoydu səhər boşunu yerə, onu dalıcaq, kim gedəcək bu arvudunu? Belə şey olar.